Mənə bir qardaşımız yazdı Rusiyadan. Dedi ki, bugün oğlumun ad günüdür, doğum günüdür. İstəyirəm mənim adımdan, atasının adından balama bir ad günü hədiyyəsi edeyim. Şiir yazıb səsləndirəsən. Təbrik edirik. Böyük oğlan olsun, başınıza tac olsun, xoş günlərini xoşbəxtliklə izləməyi nəsib etsin sizə yaradan. Bu şeirimiz də atası İntiqam tərəfindən oğlu Tunarın 12 yaşına həsr olunur. Yazmışam ki, dedilər ki, oğlun olur, sevindim. Gözüm doldu, sevincimdən ağladım. Şükür etdim ilahiyə, əl açdım, dərdlərimi elə orada bağladım. Sən doğuldun, arxamda bir dağ oldun. İllər ötdü, bugün 12 yaş oldun. Yaxşı gəldin, dünyamızda var oldun. Gəlişinə qurban dedim, ay oğlum. Mən səninlə ağlamışam, gülmüşəm. Səni özümə arxa, dayaq bilmişəm. Varsan deyə bu dünyanı sevmişəm. Yaşamağa maraq sənsən, ay oğlum.